İncəsənətdə mən dərs deyəndə Ceyran xanımdan öncəki dövr olub. Çox xaos, xaotik bir vəziyyət var idi orada. Gəl, bu bizim toyumuzu oxuyub, gəl buna... buna şey yaz, zaçot gəyə nəsə yaz, bu bizim qohumdur. Amma indi elə şey yoxdur, Ceyran xanım çox gözəl insan. Ceyran xanım deyəsə çox rastlaşıb elə şey. Ceyran xanım çox gözəl insandır.